Hörmətli izləyicilərimiz, hər vaxtınız xeyirli olsun. Sizə elə bir mənzil tapmışam ki, Avpark yaşayış kompleksinin ən ideal binalarının birindədir, dəyərli müştərilərimiz. Tam əşyalı satılır. Elektronika çıxır. Gördüyünüz bir dənə də bu stol çıxacaq. Başqa nə varsa evin daxilində qalır, dəyərli müştərilərimiz. Ümumi sahəsi 95 kvadratdır. Qiymət elə bir gözəl qiymət qoyulub ki, bu mənzilə təcili əlim yandı satışdır. Bunu ay bir həftə, 10 gün gözləyək, arxayın satılsın, elə bir mənzil deyil. Rahatlıqla bugünkü günü bu mənzilin bazar qiymətləri 130-dan yuxarıdır ki, aşağı deyil. Bugünkü günü bu mənzili biz 119 min manatla təklif edirik. 95 kvadratlı, tam əşyalı şəkildə. Çox əla bir ev, keyfiyyətli bir evdir, dəyərli müştərilərimiz. Keçək bir-bir otaqlarla da sizi tanış edeyim, dəyərli müştərilərimiz. Koridor hissəsini görürsünüz. Burada bir yataq otağıdır. Qanuni 3 otaqlı mənzildir, dəyərli müştərilərimiz. Radnoy 3 otaqlıdır. 2 eyvanı var. Yerləşmə yeri Xırdalan şəhəri Avpark yaşayış kompleksindədir. Gözəl, ideal bir mənzildir, dəyərli müştərilərimiz. Digər otaqlarla da bir-birisi tanış edeyim. Burada giriş qapısıdır. Bir xoş mebel gördüyümüz kimi yığılıb. Burada da belə bir mebel yığılıb. Tam şəxsi təmirlidir. Hal-hazırda mənzildə yaşayış var. Avpark yaşayış kompleksinin ən ideal binalarındandır. Mərtəbəsi də gözəl bir mərtəbədir. Uşaq otağını təqdim edirəm, dəyərli müştərilərimiz. Burada gözəl bir uşaq otağı var. Bütün otaqların pəncərəsi var. Radnoy 3 otaqlıdır. Bu da bizim nişamızdır. Keçək mətbəxlə də tanış olaq, dəyərli müştərilərimiz. Keçirik mətbəxə, dəyərli müştərilərimiz. Burada da gördüyünüz kimi gözəl bir mətbəximiz var. Evimiz çox səliqəli bir evdir. Ümumi sahəsi 95 kvadratdır. 119 min manat. Yalnız elektronika çıxır, dəyərli müştərilərimiz. Bütün əşyalar mənzilin daxilində qalacaq. Avpark yaşayış kompleksinin ən ideal, ən gözəl, keyfiyyətli binalarının birindədir. Səhifəyə keçid mənlə əlaqə saxlaya bilərsiniz, dəyərli müştərilərimiz. Səhifədə nömrə qeyd eləmişəm. Çox əla bir evdir. Allah alana da, satana da xeyir versin. İnşallah ki, qiyməti yerində danışmaq olacaq sahibi ilə. Sağ olun, hələlik.